Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Daxili İşlər Nazirliyi bir daha vətəndaşlara müraciət edərək hesab məlumatlarını naməlum şəxslərlə paylaşmamağı tövsiyə edib. Azmedia, Azbaku, Saistinadan xəbər verir ki, bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Elşad Hacıyev bildirib 30-00-00-17-00-26-709-00-275-100-678-852-314-100 manat məbləğlərində talamalar necə baş verir? Nə isə almaq, nə isə kirayələmək üçün onlayn qaydada beh ödəyirsiniz. Sonra beh ödədiyiniz şəxs sizə geri zəng edərək, yaxud mesaj yazaraq, razılaşmanın mümkün olmadığı, alınmadığı üçün üzr istəyərək behi qaytarmaq istəyir. Siz də həmin pulu geri qaytarmaq üçün bank kartı məlumatlarını həmin şəxsə göndərirsiniz. Nəticədə kartınızda olan bütün vəsait hesabınızdan oğurlanır. Bütün bunları nəzərə alaraq bank kart istifadəçilərini diqqətli olmağa çağırırıq. Hesab məlumatlarınızı tanımadığınız şəxslərlə paylaşmayın, Hacıyev vurğulayıb.